Sual 29. Üç disk şəkildəki kimi bir-birinə toxunur. A nöqtəsinin hərəkət istiqamətinə görə C və B nöqtələrinin hərəkət istiqamətlərini göstərməli. Aydındır ki, A diski C diskinə toxunaraq A ələsi sağ dəqriyin əks istiqamətində hərəkət etdiyindən, C nöqtəsi də ya yəni C diskdə ona əks tərəfə hərəkət edəcək, yəni sağ əqrəbi istiqamətində hərəkət edəcəkdir. Eyni zamanda C-yə toxunan B diski də C nöqtəsinin əksinə, yəni A nöqtəsi hərəkət etdiyi kimi hərəkət edəcəkdir. C nöqtəsini toxunan istiqamətdə sağa, B nöqtəsini isə toxunan istiqamətdə sola hərəkət etdiyini görəcəyik. Düzgün cavab C variantıdır.